baxın dostlar, qrup şəklində gəlirlər, baba şəxslər. Çöldə maariflər, bax eynə, bax gəlinə bir məni güdürlər. Fikir verirsiniz, eyni ilə qrup şəklində gəlirlər, insanları narahat edirlər burada. Gəl çək onu. Unutma ha, sen bu yerler dinlerini unutma, yakışır. Çölden gelerken ben her şeyimi cezbe edilirim. Hara gidelim beni güdürsün, görürsünüz. Gözde gülüş geldi. Sen bu kəsin adını bilmiyorlar, adı nədir? Xahiş edirəm, seçki təbliğatı sonlaşdırın. Siz seçki təbliğatı aparsınız, siz dəmir yol dərəsində apardınız, o məntəqədə burada da aparsınız, davam edirsiniz və sizin bu şəxs sizi düzgün mövqəyə çəkmir. Belə özünüzə güvənənsiniz, gücünüz var, oturun seçkilərin nəticələrini gözləyin. Bısınız da siz, bısınız da siz. Siz busunuz. Siz busunuz. Heç tutamıyorum. Siz busunuz. Kimi? Kimi? Mariflendirmə aparsınız. Hamı kimi yanın sakitsə baxın. Canan, jurnalistə. Nə oldu? Hər yerində duran jurnalist oldunuz. Bildiniz? Ha, təhkirə keçmə. Halılığını qoru. Hər bir doğru qoru. Məntəqəni tərkini səsküy yaratmayın. Artıq tərəfə gəlir. Başqa məntəqədə indi gəlir burada yaraşmasın. Baba baba, hara gedirəm məni güdürlər. Hara gedirəm məni güdürlər. Uşaq Atabəylər. Yanırlar burada, baba da yanır burada. Olmaz axı, hansı ədalətlikdən danışa bilər? Baxın, bax, bax, bax. Düzgün deyil axı, üzr istəyirəm sizdə, düzgün deyil. Bax, burada mal, niyə mal verir? Ayıb deyilsən, apardın da neçə vaxt bir kədər. Sən mənim gəlir səsinə hüquqdan malik edin, hüququnu tapdalıysan, ayıb deyilsən. Namizət kimi özünüzü aparın da, yanıb deyilsən, özünü namizət kimi aparın da. Ayıp deyil, ben imtiyazım. Siz medeniyete giriyorsunuz. Tam doğru, tam doğru ana, tam doğru. Bir kalba bazı
Bəli, bilirsiniz nə? Seçici. Sənədimizi göstərəndə, mən niyə gəlib sizin kimisini görüb nifrət eləməliyəm? Düz düzsüz. Ana, indi bunu sağlam. Ananıza, bu nə səs güldü, bu nə səs güldü? Bilirsiniz nə bir avuç edirlər? Hamza, düz düzsüz. Ana, ana, ana. Mədəni bir səs. Ana. Təşəkkür ana. Ay ana, ay basın. Bilirsiniz nə edir? Şöldə yanır. Şöldə yanır. Seçici gibi içəri. Mən də mahalli. Kapsika da parılmaz. Tədqiqat aparmaq olmaz. Mən də mahalli. Mən də mahalli. Mən də mahalli. Mən danışmıram. Mən bir yerdə gəl bilmədi, gəl oxuyuram. Amma bunlar fərqli şəkildə. Mənim 6 nəfər bu şəkildə olmaq məntiqələri komanda yaba olmaz. Mənim səsimin tonu budur, xanım. Biz azad yerdə yaşayırıq. Mənim sırf azad. Mən işləmirəm. Mən səs duymuşum elə. Mən qolumdakı kağıdını seçilə bilmirəm. Mən seçilə bilmirəm. Mən sizin kimi qulağdan iti deyiləm, üzüldə. Mən qulağımı çağırıram. Baş üstə. Mən sizə qanunla, indi siz bizə bizə olar səs ol edin. Olar səs ol edin. Mən təbliğat kampanyası sonlaşdırdı 7-si, 12 nəsib sizdir. Həmin bu şəxslərdən üçün ölürüm. Səhərdən Allahın çöyünü mənim. Ona gedin yavaşlamış. Ana, başı, deyilir. Bilmirəm siz hansı siyasi məsuliyyətinizdədir, mənə dəqiqatı azından ödəmaşdır. Burada hamı insanlar bizdir, düzdür. Mən niyə burada yoxdur? Mən kimdən gəl burada qalmaqdır. Mənə 500 səhvilə seçkin hüquqlarım qoyuram. Və bu üçü cürlə çıxıb təbliğat aparım dövrə, mən inandırılacaq. Ay, xanım, var mı? Yazmaq, sıxıqlar var ki, qəlbindən tanısınız. Bəlkə də siz hüquqları deyirsiniz ki, ya siz doğmuşsunuz, ya bir yerdəsiniz. Onda xahişə, diqqətlə mənə lazım bəlkə. Məni seçki hüquqlar tapmışsınız. Mən narahat edəyim, kimə deyim? Məntəqə səhvində deyirəm, Zahidə xanım. Siz, ata mənim. Mən sakitəm, boşa pasif ol, boş gel, ol. Ya, pazarı için yüz istəyirəm, mən yandıram istəyirəm. Tamam, bu şəxslə kim? Bəs yaxşı, mən sonra necə mübarizə aparım? Mən necə mübarizə aparım? Mən necə mübarizə aparım? Ay xanım, üz istəyirəm, mən necə mübarizə aparım? Mən hüquqlarımı tapdadırım, bunlar bizi çağırıyor. Siz, onlar müşahidəçidir, mən namizədə. O da namizətdir. O orada təbliğat aparım, ay xanım, siz görmüşsünüz, mən görmüşsünüz. Siz yollar təbliğat aparım, siz yalansız olun, mən də deyirəm ki, zəhmət olsa, baxın, çöldə yanır, qurut olur, yanırlar, keçən seçiciyə söz verməyəm, olmaz. Gəl buradan iki mübarizəmək lazım. Mən də sizə deyirəm ki, bu şərəf, mən bu şəxsə deyirəm. Mən qardaş, sən gəlir, mən səs gəlir. Bu şəxsə nəsə deyirəm ki, olacaq ki, bizə kim olacaq, gəlməyəcək. Rəhmət olmaz, yaxın olsun, bıraqsın. Xaric deyirəm, hər bir bizdə icazə verir ki, seçimizi davam edir. Axtaşdırın siz. Bir daha siz görürsünüz ki, dostlar, bunlar qrup şəklində mübarizə aparır, qrup şəklində. Qrup şəklində aparırlar. Qrup şəklində aparırlar, o da ki, doğru dürüst hərəkət eləmirlər. Mən də istəyirəm ki, hər bir namizəd normal şəklində mübarizə aparsın. Gəlin bura. Zəhmət olmasa, hamı sakit deyansın. Xahiş deyirəm, hamı keçdiyim bu tərəfdə deyansın. Belə olmasa? İmkan verin, bu setimizi keçirdik. Dostlar, baxın, mənim məqsədim nədir? Təbliğat kampaniyasına son verilib. Amma bunlar niyyət deyil. Olaraq bütün dairəni gəzirlər, qabağında özlərinə yaxın 3-4 adam qoyurlar. Gələn seçicini səs verəcəyi namizətə imkan vermirlər ki, seçici öz şüuru ilə düşünsün. Bax, mən bunun mübarizəsini aparıram. Mənim bunların heç birindən alışım-verişim yoxdur. Və istəyirəm, hər bir məntəqə sədri bu cürə hallara diqqətlə riayət etsin və bu halları nəzərdən keçsin, baxsınlar ki, qapının qabağında bura nədir? Hər keçən namizəd öz təbliğatı aparır, girən seçicinin səs verəcək namizədə belə düşüncəsini qaçırdır bunlar.